Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinizin minnettarım bizi izlediğiniz için. 28 yaşlı xüsusi təyinatlı zabit Rəsul Ağayev sağ salamat tapılıb. Şəhid hesab olunan döyüşçü 3 günlük axtarışlar nəticəsində aşkar olunub. Bu barədə sosial şəbəkələrdə məlumat paylaşılıb. Məlumata görə antiterror tədbirləri zamanı o ayağından yaralanıb. Qeyd edək ki, Rəsul Ağayevin 2 qızı var. O, Yaşad Fondunun sədri Qazi Elvin Hüseynovun qaynıdır. Şəkil döyüşçünün tapıldığı vaxt çəkilib.